Yeni təlimlər nə ilə bağlı ola bilər? Bir neçə müddət bundan qabaq düz sərhəd xəttinin üzəri ilə qırıcı təyyarəni uçurtdular. Kəşfiyyat məqsədli idi, çox güman ki. Ardınca sərhəddə növbəti təlimlərə başlayırlar. Məqsəd nədir və bunu təhlil edəndə ortalığa hansı faktlar çıxır? Əlbəttə ki, bugün İranda, İran rəhbərliyində çox ciddi narahatçılıq müşahidə olunmalıdır. Ona görə ki, İrana qarşı düşünülən, nəzərdə tutulan və illər boyu həyata keçirməyən hücumların, deyəsən, həyata keçiriləcəyi vaxt bəlli olur və getdikcə İranın nüvə obyektlərinin, o cümlədən İranın digər obyektlərinin, iqtisadi obyektlərinin Amerika Birləşmiş Ştatları və İsrail tərəfindən raket atəşinə tutulması və darmadağın edilməsi günlər getdikcə yaxınlaşır. Və İranın bizim sərhədlərimiz qarşısında, yaxınlığında hərbi təlimlər keçirilməsi, bilirsiniz ki, bir neçə ay bundan qabaq bizim digər sərhədimizdə, yəni Biləsuvar istiqamətindəki sərhədimizdə keçirilmişdi bu təlimlər. Təlimlərin heç 3 ay keçməmişsindən yenidən Naxçıvan istiqamətində, Naxçıvan yaxınlığında və özlə bizə xəbər verilmədən. Adətən dövlətlər, qonşu dövlətlər bir-birinin ərazisində yaxın hərbi təlimlər keçirərkən bir-birinə xəbərdarlıq edirlər ki, müəyyən insidentlərin qarşısını almaq üçün və İran həmişə olduğu kimi bu dəfə də Azərbaycanı xəbərdarlıq etmədən Naxçıvan ətrafına çox ciddi qoşun bölmələri yerləşdirir və orada hərbi təlimlər keçir. Və mənə elə gəlir ki, İran artıq özündə ciddi şəkildə müəyyən edib ki, buna hücum olarsa, yaxud da ki, buna təhlükə Azərbaycan tərəfindən gəlir. Amma sizin də qeyd etdiyiniz kimi, Azərbaycan nə bugün İrana qarşı hücuma hazırlaşır, nə İrana qarşı hər hansı bir təxribat etməyə hazırlaşır. Və mən hesab edirəm ki, bunu İranın özündə də bilməmiş deyirlər. Ona görə ki, 2020-ci ildə, yəni 44 günlük müharibədən sonra Azərbaycanın əsas məqsədi var idi ki, o işğal altında olan torpaqlarını işğaldan azad etmək idi və buna da nail oldu. Bundan sonra Azərbaycanın nə ciddi şəkildə Ermənistanla müharibə aparmağına zərurət var. Təbii ki, Ermənistan Azərbaycanı buna təhrik etməsə, nə də ki, digər dövlətlərlə, o cümlədən İranla müharibə aparmağa. Belə olan surətdə bu tədbirlər nəyə lazımdır? İranın təhlükəsi, tədbirlər görməsi və bu bütün bunlar onu göstərir ki, İranın özünün fikrində hər hansı bir tədbir var, təxribat atmaq var və s. və s. Və bütün bunlar təkcə İranın bu təlimlər keçməsində deyil və bizim mətbuatdan digər məsələlər də, digər xəbərlər də sızır və bu yaxınlarda hətta dedilər ki, Ermənistanla İran razılaşmasına əsasən İran dronlarının Ermənistan sahəsinə girib çıxması haqqında razılıq əldə olunmuşdur. Və mən belə bir sual yaranır. İran dronları yaxud da ki təyyarələri Ermənistana gedib gəlir və Ermənistan da Azərbaycanla, həm də İran da Azərbaycanla qonşudur və bildiyimiz kimi bu dronlar çox keyfiyyətsiz dronlardır və bunların istiqamətini dəyişib Azərbaycan üzərindən keçib keçmə ehtimalı var, Azərbaycan üzərinə, Azərbaycan ərazisinə düşmək ehtimalı var. Və İran yenə də Azərbaycana bu barədə xəbərdarlıq etmədi və Azərbaycana icazəsini almadı. Və bütün bunlar İranın özünü hegemon kimi aparmağı, özbaşına aparmağını sübut edən məsələdir. Digər tərəfdən, əgər yadımızdadırsa, bir neçə həftə bundan qabaq, İranın Suriyada və İraqdakı silahlılarından müəyyən qrupunun, xüsusən də ki, 4000 nəfərin Qarabağa, yaxud da ki, Ermənistana göndərilməsi haqqında Türkiyə mətbuatında xüsusilə xəbərlər dolaşmışdı. Və bütün region ölkələri bu xəbəri çox diqqətlə izləyirdi, amma hələ ki, bu xəbər 4000 nəfərin toplanıb hazır vəziyyətə gəlməsi vəziyyətində də qaldı. Ondan sonra addımlar atılmadığını gördük. Bu sadəcə bir nəbz yoxlamağa bənzədildi. Çünki bir 2-3 gün gündəmdə qaldı məsələ, mövzu. Sonra gündəmdən elə bir ki, sanki çəkildi.
Daha bu barədə heç nə yazılmadı, heç nə deyilmədi. Təbii ki, bu barədə heç nə yazılmadı. Ona görə ki, İranın sonrakı addımları gəlmədi və İran bu məsələni başqa müstəviyə keçirdi. Və bu məsələ gec-tez öz mətbuatda öz əksini tapacaq. Yəni, belə baxaq. Bildiyimiz kimi, Çinin vasitəsilə İranla Səudiyyə Ərəbistanı arasında diplomatik münasibətlərin qurulması istiqamətində razılaşma əldə olundu və 2 ay müddətində, əgər İran özünü yaxşı aparacaqsa, Səudiyyə Ərəbistanı şərt qoydu və İran özünü yaxşı aparacaqsa, xüsusən də ki, Yəməndə fəaliyyətini dayandıracaqsa və bu diplomatik münasibətlər yaranacaq, qurulacaq. Və bu diplomatik münasibətlərin qurulması İran qoşunlarının Yəməndən, Suriyadan, İraqdan çıxarılması yaxud da ki, fəaliyyətinin azaldılması deməkdir. Belə olan surətdə İranın oradakı qoşunları, yaxud da ki, silahlıları, terroristləri hara gedəcək? Təbii ki, İran indidən başlayıb bunları yerləşdirmək üçün mövqe axtarmağa, yer axtarmağa. Təbii ki, burada İranın yaxın və orta şərqdən başqa ən böyük təhlükəsi, yaxud da ki, maraqlı olan region haradır? Təbii ki, Cənubi Qafqazdır. Qafqazdır. Və burada Ermənistandır.